even if you are talented you can't succeed without having great habits we think the thing that needs to change is the bank account or the test score or the number on the scale but actually the thing that needs to change are the hesabına. Siz bu günləri ingilis dili səviyyənizi mükəmməl səviyyəyə gətirə bilərsiniz. Həmçinin də şəxsi inkişaf mövzularında çox daha irəli gedə bilərsiniz. Mənə inanarsınız. İnanın dostlar. Çünki məs bax bu ikinci cihaz mənim təxmini 1.89 il öncədən həyatımı çox dəyişdi. Elə dəyişdi ki, bu günün özündə də mən bu dəyişikliyə ict növbədə çox məmnunam. Baxın dostlar, mən sizə daima self-studyin əhəmiyyətindən danışmışam. Bu gün istəyirəm ki, sizə bu gün dünyada olan, təkcə Azərbaycanda deyil Yəni global arenada necə deyirlər, ənənəvi və qeyri-ənənəvi təhsil fəqləri haqqında danışım. Baxın, dəfələrlə bunu demişəm ki, bu günləri təhsil deyəndə, bilik deyəndə bizim gözümüzün qarşısına ilk öncə haralar gəlir? Bəli, məktəblər, universitetlər, kurslar, yəni bir sözdə bağlı məkanlar. Və o məkanların içərisində müttəşəkkil şəkildə bir müəllim olmalıdır, lüğəf olmalıdır. Sən o lüğəfə də yazmalısan təşişdəməlisən, çalışmaq eləməlisən, müəllim ev tapşırığı verməlidir. Hər bəz hallarda da qiymət də ala bilərsən. Və biz düşünürük ki, məs təhsil konsepti bu bağlı məkanlarla limitləşməlidir. Yəni bu təhsil müəssisələrindən kənarda sən özünü savadlandıra bilmərsən. Çox yanlış yoldaşlar. Xüsusilə pandemiyadan sonra biz belə bir şey müşahidə edirik ki, onlayn təhsil artıq sürətli şəkildə inkişaf etmişdir. Bir xatırlayın pandemiyadan təxmini bir 2 ay öncə. Mən xatırlayıram. O vaxt insanlara deyəndə ki, self-study, ümumiyyətlə onlayn təhsil hamı bir mənalı şəkildə başını bularaq çıxıb gedirdi. Çünki düşünürdülər ki, müəllim onlayn təhsil nədir? Mən gəlməsəm ora necə öyrənə bilərəm ki? Amma məs pandemiya dövründə və ondan sonrakı dövrdə bu gün də müəllimlə çalışan yüzlərlə insanların misalından deyə bilərəm ki, artıq hər şey dəyişir və daha çox dəyişəcək. Baxın, biz adətən telefonla, bax bu qulaqcıqdan hansı məqsədlər üçün istifadə etmişik indiyə kimi? Gəlin bir-bir sadalayaq. Telefondan əsasən təbii ki, birinci növbədə ünsiyyət üçün, ikinci növbədə sosial şəbəkələrdə bu gün ən populyar vaxt keçirmək üçün, WhatsApp, Instagram, Facebook, TikTok vəs-əyə. Və bir də mən düşünürəm ki, ə, şəkil çəkmək üçün, video çəkmək üçün, deyilmi? Bəs qulaqcıqdan nə üçün istifadə etmişik? Bir məni hal şəkildə musiq dinləməyin. İndi baxın yoldaşlar, bu gün biz elə bir dövrdə yaşayırıq ki, artıq insanın necə keçirdiyini sorgulaması vaxtıdır. Nə qədər biz öz zamanımızı səmərəli keçiririk? Baxın, istənilən insan bu günləri evdən çıxıb işə və ya təki universitetə gedəndə təxmini 25-30 dəqiqədən tutmuş 2 saata qədər yolda zaman sərf edir. Və eyni ilə axşam evə qaydanda. Bu toplamda artıq 3-4 saatlıq bir zaman kəsimidir. Və bundan əlavədə işləyən yoldaşlar günorta saatlarında nahar yeyəndə 1 saat əlavə vaxt udmuş olurlar. Və həmçinin də axşam saatlarında bəlkə işdən qayıdıb parka gəzməyə çıxarsınız. Xüsusilə həftə sonları. Yəni toplamda biz görürük ki, gün ərzində bir 4 saatlıq zaman kəsmi var ki, biz ondan heç də faydalı şəkildə istifadə etmirik. Çünki biz düşünürük ki, ingiliscəni necə maşında öyrənə bilərəm ki, İngilisçə necə gəzən öyrənə bilərəm ki? Gələ İngilis öyrənmək üçün harasa gedim, müttəşəkkil şəkildə işdən çıxım, hansısa kursa tıxacda, əsəbi şəkildə, yorğun şəkildə gedim, orada 5-10 çalışmaq istəyim və beləcə evə qayıdım və düşünüm ki, xüsusilə ev tapşırığı dolmadan mən 3 aydan sonra ingilisdə danışacağam. Nə qədər reallıqdır və nə qədər bu şəkildə ingilis dili öyrənən insan görmüsüz ətrafınızda? Ümumiyyətlə görmüsünüzmü? Oğuz yoldaşlar, mən sizə təklif edirəm. Baxın, bu 2 cihaz vasitəsilə Bu günlər mən onlarla kitablar dinləyirəm. Şəxsi inkişaf mövzularında, psixologiya, satış, biznes və digərləri. Yeri gəlmişəm bu kitabların əksəriyyətini mən digər səhifəm MyMentor-da xülasə şəklində ödənişli əsaslarla insanlara paylaşıram. Bu cihaz hesabına mən il ərzində təxmini gündəlik 3-4 saat götürsək, 1000 saatdan çox ingilis dili praktikası etmiş oluram. Və yeri gəlmişkən kimi dinləyirəm <coughs> Azərbaycanlı müəllimi Əsla yerli dil daşıyıcılarını. Yəni Amerikan, İngilis və buna bənzər. Mənimə self study paketi ilə işləyən insanlar çox yox. Cəmi 1 aydan sonra deyirlər ki, "Orxan müəllim, düzdür, biz hələ ingiliscə öyrənməmişik, amma biz nə başa yoruq ha müəllim? Biz öncələr YouTube-da bir ingilisi dinləyəndə heç nə anlamazdıq. Amma indi artıq təxminən 1 aydan sonra, təxmini bir gündə 2-3 saatlıq, yəni 90-100 saatlıq dinləmədən sonra bizə artıq o yad gəlmir o amerikanlı. Onun səsi, dili, melodiyası artıq bizim qulağımıza uyuşur. Bəli belə də olmalıdı. Ətə çevirdin ki, bu 1000 saat olsan olacaq. Və sadəcə olaraq sən gündəlik, yəni dedik ki, önəmsəmədiyin yerlərdə, dediyim kimi maşında, avtobusda gəzəndə xərclədiyin vaxtları, bax bu iki cihazı istifadə edib dil öyrənməsə sərf edərsə, inanın ki, özünüz üçün də nəticə təəccübləndirici olacaq. Oğul yoldaşlar, baxın, dünya artıq universitetdə 4 il oxuyub uğur qazanacağına inanmaq dünyası deyil. Bittə o dövr. Çünki sən 4 il universitetdə oxuyunca böyük itimahi dünya bir 4 dəfə dəyişəcək və inglislər buna kipap deyirlər. Yəni onunla uzlaşa bilməyəcəksən. Sən arxada qalacaqsan. Ona görə bu günləri xaricdə hər hansı bir kitab mağazasına girəndə böyük bir seksiya var. O seksiyanın adı budur. Self help Yəni özün özünə kömək etmək barədə olan kitablar. Və bu kitablar illərdir artıq milyonlarla tirajlanır və hamı onu bir növ ac gözlülüklə oxuyur. Çünki mən nəyin deyirəm, 4 il bir yerdə zaman keçirib, hansı ki, olarım 2-3 kitabda ondan da daha yaxşı şəkildə, effektiv şəkildə o biliciləri alıb və elə yerindəcə tətbiq edə bilərəm. Ona görə mən sizi bir daha düşünməyə çağırıram. Ənənəvi təhsil yoxsa qeyri-ənənəvi? Seçim sizindir. Sağ olun. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bize müracaat edin.